Şirin serialının kolektifi ve aktör varı bizim konaklarımızdı. Bizi bu kızmar yay gününde Hezer TV ekranlarından salamlıyorum. Seni... Yok da söğüşle başlamak. Size aktör sənətinin Əli Mirəliyevi demək olar yoxsa yox? Bəli. Şirin de mənim böyük kardeşimdir. Balalı bir dənə improvizalar eləyir. Doğru da. Və çox məsuliyyətlidir. Vaxtı vaxtına çekişlərə gəlir. Zəng elə, zəng elə, o qara qıza zəng elə. Zəng elə, zəng elə, sən Mətikə zəng elə. Və obrazdakı adı Bıldırcın. Mən niyə qabağa getməyim axı? Sən də gəl qoşul bizə. Sən Balaliyə qoşulmaz, sənə bir söz deyim. Sən mən istədiyim qız istəyirsən, ə qardaşım. Ne oldu abi, biz, bizi burada yerdən ki. Ama böyle ya. Bana bak. Pul mənə gəlir, sən döş götürürsən. Otur yerimə meşdim, badın hambalı. Otur yerimə meşdim, badın hambalı. Ölkəyə səs saldı, Şirin serialı. Bilirik ki, Nicat valideyn olub bu yaxınlarda. Təbrik edirik. Təbrik edirik. Səndə nə dəyişdi? Mən Şirinəm. Sən Şirin başsan. Serialda şabaş var. Ona görə sən dur ayağa. Yo, əslində mən bu dəqiqə meyxanaya başlasam, balaliden yaxşı deyərəm. Yox, elə düzdür, bir dənə bura gəlsən. Yox, baxdıraram ona. Arzana çıx. Zarafat bir yana. Şənbə günü saat 20-də Xəzərdə. Baş sponsor Premium Bank. Xüsusi sponsorlar Bizon, Montana restoranı.